Ünsiyyət. Gəlin özümüzü, bir-birimizi tanıyaq, ünsiyyət edək, yaradanımızı tanıyaq. Radio Space-də verilişin müəllifi və aparıcısı Solmaz Əmirli. Salam, hörmətli İftara Doğru proqramının dinləyiciləri. Müqəddəs Quran-ı Kərimdə 70 dəfədən çox səbr və səbr edənlərə veriləcək nemətlərdən bəhs olunur. Nəhl surəsi 96-cı ayədə buyurulur. Səbirli olanlara etdikləri yaxşı əməllərə görə mükafatlarını verəcəyik. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən soruşduqda iman nədir? İman səbirdir cavabını vermişdir. Bugün iftar öncə ilahiyyatçı Yaşar müəllim Qurbanovla çox önəmli olan bu əməl haqqında danışacağıq. Səbir əməli. Yaşar müəllim, mübarək Ramazan-ı Şərifin 3-cü 10 günlüyünə qədəm qoymuşuq. Sanki bir göz qırpımında keçdi bu günlər, elə deyilmi? Necə, sizin üçün necə keçdi? Həqiqətən, Ramazan, hər dəfə belə olur. Ramazan ayını necə gəlib keçməsini düzü çox adamdan soruşmuşam. Özləri də qeyd edilər ki, isti olmasına baxmayaraq, sanki dünən Ramazan ayı getmişdi. Artıq Ramazan ayı bizimlə vidalaşma hazırlaşır. Ona görə də həqiqətən Ramazan ayını sevən insanlar Ramazan ayının sonu gələndə artıq gözləri dolur. Çünki Rəbbimizin neməti, qonağı bizimlə vidalaşmağa hazırlaşır. Çox gözəl, çox gözəl bir duyğulardır bunlar. Həqiqətən insan bu duyğu ilə yaşasa, ona görə deyirlər ki, çalışmalıdır ki, qalan aylarımız da Ramazan kimi olsun. Yəni, Ramazandakı bu duyğularımız bizdən Ramazandan sonra uzaqlaşmasın. Bu mənəviyyatımız, bu qazandığımız gözəl dualar, bir-birimizə qarşı olan sevgi, rəhmət, mərhəmə uzaqlaşmasın bizlərdən. Onun görə Ramazan kərim elə gəlir və elə gedir Rəbbimizin qonağı tez bir zamanda. Həqiqətən Ramazanı sevən, yaşayan deyir ki, sanki dünən gəlmişdi. Ey Ramazan, hara gedirsən, bəlkə gözləyəsən, amma Rəbbimizin də bir hikməti var ki, bu bir ayı ayırıb ki, bir ayda istifadə edin ki, qalan günlərinizlə Ramazan ayı kimi 11 ayın sultanı kimi gözəl keçsinlər. İnşallah. Bəli, Yaşar müəllim, bugün səbir haqqında danışırıq. Dinimizə görə nədir səbir? Səbir, Quran-ı Kərimdə Rəbbimiz bunu çox gözəl bir açıqlayıb. İnnəmə yuvaxfə sabiruna əcrahum bi qeyri hisəb. Həqiqətən səbir edənlərin uca Allah savabını qat-qat, mükafatını qat-qat verəcəkdir. Səbir iki qismə ayrılır. Var ibadətdə səbir, var günahlarda səbir. İbadətdə, itaətdə səbir odur ki, yəni Rəbbimizin o buyruqlarını yerinə yetirməkdə davam edirsən. Yəni tənbəllik etmirsən, bugün dua etdim, sabah unutmursan, elə ibadətdə ən böyük, ən çətin insanın nəfsinə, nəfsi ilə mübarizəsi, mücadiləsi də elə bu itaətdə səbirə davam etməkdir. Yəni, bir insan görsən ki, namaz qılır, sonra tənbəlliyi tutur. Amma əsl səbir nədir? O ibadəti davam etdirmək. Yəni, öz nəfsinin o istəklərinə qalib gəlmək. Buna deyirlər ki, itaətdə səbir. İkinci də var ki, asilikdə səbir. Yəni, günahlardan çəkinmək özü səbir tələb edir. Yəni, bir insanın o günahlardan, əxlaqi dəyərləri, gözəl əxlaqı dəyərlərdən uzaqlaşdıracaq. Nəfsi istəklərdən, nəlayiq sözlərdən, əməllərdən, bundan uzaqlaşdıraq məli insana səbir gərəkdir. Və bir də var, üçüncü səbir, bir insanın müsibətə düşər olması, yaxınını itirməsi, xəstələnməsi, bunda səbir. Rəbbimiz Quran-ı Kərimdə buyurur ki, وَنَنَّبُلُوَنَّكُمْ Həqiqətən biz sizi acılıqla, evladla, mal dövlətin azalması ilə, qorxu ilə imtihana çəkər. Məhsul etkisi ilə. Məhsul etkisi ilə imtihana çəkər. Rəbbimiz bizi yaradı, imtihana çəkir. Və buyurur ki, bəşiri sabirin, səbir edənləri müjdələ. Ey Məhəmməd, səbir edənləri müjdələ. Çünki səbir Rəbbimiz bizə ən gözəl bu ibadəti bizlərə nəsib eləyib ki, bununla bizim Rəbbimiz günahlarımızı silsin. Bununla bizim öz dərgahında dərəcələrini yüksəlsin. Düşünün, Əyyub əleyhissalam ən çox səbr edən, səbr nümunəsi peyğəmbər. Çünki səbirdən danışında Əyyub əleyhissalamın həyatı yada düşür. Əyyub əleyhissalam, düşünün ki, Allah təala onu, Allahın ən sevimli qulu, peyğəmbər qulu, Allah təala onu eləyir, imtihana çəkir. Evladları dünyasını dəyişir. Və özü xəstələnir, hətta 7 evladını itirir. Özü xəstələnir. Çox ağır xəstə. Çox ağır xəstə olur, dəri xəstəliyi olur. Dərisi o vəziyyətə düşür ki, insanlar ondan görəndə onu üz döndərirlər, baxa bilmirlər. Hətta yoldaşı gəlir, deyir ki, ey Əyyub, bəlkə dua edəsən, yoldaşı dözmür. Əyyub əleyhissalam deyir ki, ey yoldaşım, həyat yoldaşına deyir, Rəbbim mənə 80 il ömür verib.
80 il içərisində mən nəyə görə fəryad etməliyəm? Onu 17 il idi mən xəstəyəm. Yəni düşün, 17 il xəstəliyə davam etmək. 17 ildir mən bu xəstəyəm. 80 də ömrü içərisində 17 il nədir ki? Əyib ələsələm dua etmək istəmir, utanır. O dərəcəyə çatır ki, örnək var. Mən necə Rəbbimdən dua edim? Dua edə bilər, amma bu peyğəmbərdir. Səbr edir. Hələ bunların içərisində bu azmış kimi bütün malından, dövlətindən, hər şeydən, hər şeydə insanlar üz döndərirlər. Deyir ki, hətta həyat öndə deyir ki, gör neçə ildir biz nemət içərisində yaşayırıq. Nəyə görə biz üzülməliyik? Bu illər 80 il içərisində nədir ki? Hətta buyurur ki, yoldaşı deyir ki, insanlar içərisində artıq utanmağa başlamışıq. İnsanlar bir şeylər danışır və sonunda Rəbbinə dua edir. Elə bir dua edir ki, qəlblər titrəyər. Yəni Əyyub əleyhissalam sonunda dua edir. Yəni hətta Allah Taala'dan şəfa diləməyə belə utanır və çox gözəl Rabbi, ey Rəbbim, inni məssəniyyədur. Ax, sonunda dua edir. Yoldaşı, hər kəs deyir, ey Əyyub əleyhissalam, bəlkə dua edəsən. Dua etməyə belə utandı ki, Rəbbim bu qədər nemətlər verib mənə. 17 il səbir. 17 il səbir. Sonunda dua edir. Nə deyir? Rabbi, ey Rəbbim, inni məssəniyyədur. Həqiqətən mənə əziyyət baş verib. Zərər çəkmişəm. Və əntə ərhəmur rahimin. Ən rəhimlisən sənsən. Yəni, və Rəbbimiz nə elədi? Dedi, get, o suda yuyun. Yuyandan sonra bütün xəstəliyi gedir. Evinə qayıdır, yoldaşı tanımır. Yoldaşı deyir ki, filan kəsi görməmsən Əyyubu? Zərindən soruşur. Deyir ki, o xəstəni görməmsən? Soruşur, filan kəs xəstə. Yəni, izahını verir, yolda görür bir nəfəri. Deyir ki, amma nə də sənə də oxşuyur. Sənə oxşayan qədər görməmişəm. Deyir ki, tanımadın məni. Deyir, yox, elə mən Əyyubam. Baxın, səbrin sonunda Rəbbimiz neynədi? Onunla hətta evladları çox oldu. Nə qədər evladlar verdi. Səbrin sonu. Yəni bir səbir nümunəsi. Baxın, peyğəmbərimiz buyurur ki, sizdən biriniz kim təsəlli tapmaq istəyirsə mənə baxsın. Uşaq ikən atasını itirir, sonra anasını itirir, sonra evladlarından çoxunu itirir. Amma peyğəmbərimiz nə edir? Səbir etdi. Səbrin nümunəsi. Səbrin nümunəsidir. Ona görə də səbir barəsində peyğəmbərimizin, yəni ibadətdə səbir, günahlardan çəkinməkdə səbir və bir də səbir bir müsibət, bir duanın gecikməsi, o da səbir gərəkdirir. Xəstələnmək, bütün bunların hamısı qarşılığı var. Yəni, Rəbbimiz istəyir ki, bizi təmizləsin, paklasın. Yəni, o səbir elə-belə deyil bu. İnsan zəif məxluqdur. Günah edir, unutqanlıq edir. Ona görə buyurur ki, Peyğəmbərimiz, mən yusibul muslim, bir bəndə yorularsa, işləyib yorğunçuluq baş verib. Xəstələnlərsə, hüzün çəkərsə, bir əziyyət baş verərsə, hətta ayağına bir tikan batarsa, Allah Taala bununla onun günahlarını əff edir. Günahlarını silir. Çünki nəyə görə? Səbir etdi. Alimlərdən birisi xəstələnir. Xəstələnərkən inilti səsləri gəlir. Gəlib deyirlər ki, ey alim, bilirsənmi, mələklər hər şeyi yazır. Deyir, dərhal inilti səslərini tərk etdi. Qoy mələklər o inilti səslərimi yazmasın. Yəni ki, yazmasın ki, mən kəffarədir bunlar. Kəffarət ham olsun. Yəni bu Rəbbimdən olan bir kəffarədir. Hətta buyurur ki, çox gözəl bir hədis. Bir ola bilsin ki, bir müsəlmana Rəbbimiz uca bir dərəcə yazıb. Amma uca bir dərəcəyə çatdıracaq əməllər sahibi ola bilməyib. Rəbbimiz deyir ki, onu dünyasını dəyişməmişdən əvvəl imtahana çəkər ki, axirətdə o çatacaq dərəcələrə yüksəlsin. Yəni həqiqətən xəstəliyin özündə də bir xeyri var. Hətta peyğəmbərimizin əshabələri, yanında əhl-i beyti xəstələnməyəndə şübhə elədər imanlarına. Görəsən, Rəbbimiz bizi paklamaq istəmirmi? O qədər bizdən üz döndər. Üz mü döndər? O qədər səbrə bağlıydılar ki, ona görə də xəstəlik, müsibət, sıxıntılar, hamısı bunlar bir müminin, bir müsəlmanın Allah Taala bununla dərəcələrini yüksəldir və günahlarını silir. Və ona görə də səbirlə şükür yanaşıdır. Bəli. Səbr etmək, həmçinin Rəbbimizin o verdiyi nemətlərinə şükür etmək, bunlar ikisi bir-birinə bağlıdır. Müsəlmanın ən gözəl əzuqəsidir. Müsəlmanın ən gözəl qidasıdır. Axirət əzuqəsidir. Bu ikisinə bağlı olarsa, onun həyatı gözəlləşər. Həm səbrlə, həm Rəbbimizin nemətləri ilə, şükürlə. Yaşar, mənim çox mühüm bir məqama toxundunuz, amma istərdim bir qədər geniş danışaq. Həqiqətən də sıxıntıların içində böyük nemət var. Yəni, təbii ki, biz Allah Taaladan istəyirik. İnsan zəifdir, insan sıxıntılara düşmək istəməz və zaten də Rəbbimiz Uca Allah bəndəsini çox sevdiyi üçün sıxıntılara salırsa, deməli, bunun içində bir hikmət var. Hikmət var, xeyir var. Mütləq Rəbbimiz bizi bir dərəcədən digər dərəcəyə qaldırmaq istəyir. Bu
xəstəliyin içində, bu sıxıntının içində, bu itkinin içində mütləq bir nimət var, mütləq bir hikmət var. Ramazan ayında özü bir səbr mədrəsidir. Bir səbr məktəbidir. Ramazan şərif özü bir səbr məktəbidir. Acılığa dözürük, susuzluğa dözürük, səbirli oluruq, bir-birimizə qarşı daha çox səbirli oluruq. Başqa vaxtlarda bəlkə də səbirsizlik etdiyimiz hallarda belə Ramazan şərifdə çalışırıq ki, səbirli olaq. Bəzən olur ki, insan, həqiqətən insan zəif məxluqdur. Niyə belə oldu, niyə belə olmadı? Biz bunu deyə bilmərik. Rəbbimiz bizə nəyi bilibsə xeyirdir. Baxın, sən sonunda nə gözləyir? Quran-ı Kərimdə çox gözəl bir ayət var. Buyurur ki, "Və bəşirə sabirin." Həqiqətən səbr edənlər, ey Məhəmməd, müjdələ. O kəslər ki, bir müsibət baş verəndə dedilər ki, bizi Rəbbimiz yaradıb. Biz Rəbbimizə dönəcəyik. Baxın, onları nə gözləyir? Çox gözəl. Ulaik aleyhim salavatu min Rabbim. Rəbbimizin salavat duası gözləyir. Rəbbi xeyir duası gözləyir və rəhməti gözləyir. Həqiqətən də doğru yolda olanlar da onlardır. Yəni bu dünyada da Rəbbim sənə xeyir dua oxuyur. Çünki sən həqiqətən səbr edirsən, Rəbbinə qarşı çıxmırsan. Ona görə də hər bir əməldə, ibadətdə səbir, günahlardan çəkinməkdə səbir, həmçinin bir müsibətdə, bir xəstəliyində səbir, bütün bunlar hamısı bizim üçün bir nümunə olmalıdır. Hətta genişlikdə belə səbir. Genişlikdə yəni belə səbir. Ki, bizim hər bir şeyimiz ola bilər. Mal, dövlət, can sağlığı, qohum, əqraba bunlar. Bunların özündə də səbirli olmaq səbirli lazımdır. Lazımdır. Çünki mən bütün bunlarla fəxr edərəmsə və səbirli olmaramsa. Yəni, Rəbbimizə qarşı gəlməklə biz nə qazana bilərik? Heç bir şey. Biz ancaq itirə bilərik ki, niyə belə olmadı, niyə mən xəstələndim, niyə belə olmadı? Əksinə, bu sənin üçün xeyirdir. Sən bunu əgər səbr etsən və Rəbbimizin bu səndən gələn bir, sənə qarşı gələn bir xəstəlikdir, bir imtihandır, buna bu gözdən baxsan və səbr etsən, sonunda müjdə var. Buyurur ki, çox gözəl bir hədisi mən xatırladım. Deyir ki, Rəbbimiz Qüdüs hədisdə, bir quluma mən imtihana çəkərəmsə xəstəliklə. Baxın, xəstənin imtihana çəkərəmsə, o səbr edərsə, əgər qulumun o xəstəlikdən sonra canını almış olsam, ona cənnət verirəm. Yox, ona şəfa vermiş olsam, ona yeni bir qan, yeni bir dəri, yeni bir bədən verirəm. Nə xeyir, hər bir şey xeyirdir. Həyatımızın hər anı xeyirdir. Verməz mi? Bizə həyat verən Allah yenidən verə bilməz mi? Əlbəttə verər. Əlbəttə verər. Hətta buyurur gözəl bir kəlam deyir ki, həqiqətən müminin bütün həyatı xeyirlidir. Bir xeyir baş versə, şükr eləyər. Bu onun üçün xeyirlidir. Bir imtihana çəkilsə, səbr eləyər. Bu onun üçün xeyirlidir. Amma buyurur ki, bu ancaq mömin içindir. Yəni, mömin, həqiqi mömin bu sifətə layiqdir. Və inşallah Rəbbimizdən dua edək ki, Rəbbimiz bizləri inşallah belə möminlərdən etsin. Ona şükr edən və ona səbr edən. Səbr edən. Və Bəqərə surəsi 45-ci ayədə buyurulur ki, səbr və namaz tək Allahdan qorxan möminlərə asan gələr. Və səbr və namazla Rəbbimizə dua edin. Dua edin. Bəli, bəli, həqiqətən də. Çünki doğrudan da möminin gözəl vurğuladınız indi. Hər halı gözəldir. Hər halı. Asanlıq vaxtında da, çətinlik vaxtında da səbr edəcək, şükür edəcək və inşallah xeyrini Allahdan umaraq yaşayacaq. Bəli. Nə gözəldir. Alimlərdən birisi deyir ki, bir gün xəstəxananı ziyarət etmişdim. İbrət üçün, yəni orada həqiqətən insanları görürsən, xəstə olan insanları görürsən, o zaman Allahın sənə verdiyi nemətləri anlayırsan. Gördüm bir qoca kişi var deyir, iki ayağı kəsilib, əli kəsilib, yəni yaşlıdır. Amma Allahım sənə şükürlər olsun. Allahım sənə şükürlər olsun. Dili zikirdən dayanmır. Deyir ki, bilirəm Rəbbimə şükür edir. Dedim ki, ey qoca, nəyə şükür edirsən sən? İki ayağın yox, əlin yox, hətta gözün yox. Gözü də kordur, yəni yaşlı adamdır, müalicə altındadır. Amma dili dayanmır. Deyir ki, Rəbbimə şükürlər olsun ki, deyir, onu zikr edən dil verib, o dildən məhrum etməyib məni. Bundan böyük neymət ola bilərmi? Ki, Rəbbimə mən şükürlər edirəm, ona səhər axşam zikr edirəm, dua edirəm. Bu ən böyük neymətdir. Bax, görün, insan həqiqətən bu neyməti anlayır. Rəbbimizin o neymətlərini anlayan insan üçün bu dünya, hətta müsibət gəlsə belə, onun üçün bir neymət olaraq qəbul edir. Ki, Rəbbim bununla məni paklayır, günahlarımı silir, məni sevir, məni sevir ki, imtihana çəkir. Və əslində nemətlərin qədrini bilmək üçün onlardan bir qədər məhrum olmaq lazımdır. Məhrum. Çünki bolluq vaxtında doğrudan da nemətlərin dəyərini biz o qədər də fərqində olmuruq. Və Allah Taalanın böyük bir hikməti var burada ki, və insanları həyatı boyu necə ki fəsilləri dəyişir, qışdan sonra yaz, yazdan sonra yenidən fəsil dəyişir. Baxın belə, insan da öz həyatı boyu bu fəsilləri sanki yaşayır. Bolluq, darlıq, bu mal dövlətlə də ola bilər, bayaq dediyimiz kimi can sağlığı ilə, müxtəlif halları ilə ola bilər, amma insan
insan bu yollardan keçməlidir və keçərək də səbr etməlidir, çətinlikdə səbr etməlidir, bolluqda şükür etməlidir və inşallah Allahın rızasını qazanmalıdır. Həqiqətən bir insan bəzən olur, yəni insanın Rəbbimiz buyurur ki, xuluqəl insanı da, insan həqiqətən zəif yaradıb onudur. İnsan unutkanlığı olanda mən bir alimin həyatını oxudum, deyir ki, insandır, yəni qəflət gələn vaxt deyir, çalışıram xəstəxanaları ziyarət edib. Gedib tanımadığım insan. Gedirəm onları ziyarət edirəm. Bəzən olur ki, ağlını itirmiş xəstələri də ziyarət edirəm. Bir gün deyir, bir xəstəxananı ziyarət etdim deyir. Gördüm ki, deyir, bir xəstə deyir, bağlı vəziyyətdədir. Bağlı vəziyyətdədir. Yeməyi də bağlı vəziyyətdə verirlər. Və soruşdum ki, deyir, niyə budur? Dedi ki, çünki bu elə bir xəstəlik idi ki, Allah qorusun, açılanda özünü divara vurur. Öz bədənini cırır, hətta üzərində paltarsız belə otuzdurublar yemi. Dedim ki, bu hal neçə il davam edir? Dedi ki, 17 ildir bu vəziyyətdədir. O zaman deyim, mən ağladım ki, ey Rəbbim, sən mənə nə qədər nemətlər verirsən? Mən bu nemətləri indiyə kimi anlamamışam. Hanı sənə şükrüm? Hanı sənə qarşı olan səbrim? Hardadır bu? O zaman ağladım, çıxdım otaqdan ki, Rəbbim gör mənə nə qədər nemətlər verir. Baxın, ona görə də mütləq vaxtaşılı xəstələrə baş çəkmək lazımdır. Uşaq evlərinə getmək lazımdır. Qəbir ziyarətinin özündə də böyük bir səbir məktəbi var. Xəstələri ziyarət etmək lazımdır, kasımları ziyarət etmək lazımdır. Bu düşünün ki, yəni həqiqətən də olmuş bir hadisədir, yəni Misir ölkəsində, Ərəb ölkəsində. Yəni görün, bir ana evladına o qədər tərbiyə edib ki, şükürlə, səbirlə. Deyir ki, çox kasıbdılar. Yağış yağarkən evlərinin üzərindən, yəni damır. Deyir ki, şiddətli yağış olanda qapını çıxardırıq, qapını divara sürkəyirik, arxasında gizlənirik. Qızı bilirsiniz nə deyib anasına, deyir, ey anam, deyir, Allah şükürlər olsun. Bu qapı olmayanlar gör nə əziyyət çəkirlər. Baxın, görün, ay, nə gözəl, nə gözəl. Bu qapı olmayanlar görsün, görün nə edirlər. Yəni, ona görə də Rəbbim, biz hər halükarda Rəbbimizə şükür etməliyik, yaxşı əməllərimizi çoxaltmalıyıq. Çünki səbr etsək, şükür etsək, qarşılığında nə var? Əlbəttə ki, bu dünyada xoşbəxtlik var. Əl tutmalıyıq. Həqiqətən sən nemətin qədrini bilmək istəyirsənsə, kasıbları ziyarət elə, yetimləri ziyarət elə. Peyğəmbərimiz buyurur ki, əgər sən qəlbin yumşalmasını istəyirsənsə, ged yetimin başına əl çək, bir kasıbı ziyarət elə, onlarla otur və buyurur Peyğəmbərimiz, ey Rəbbim, məni miskinlərə, kasıblara həşr elə. Duadır Peyğəmbərimizin. Yəni, məni onlarla həşr elə, qiyamətdə mən onlarla sənin dərgahına gəlmək istəyirəm. Onlar, yəni nəyə görə? Rəbbimiz onları da bununla imtihana çəkib. Çünki Rəbbimiz buyurur ki, qüdsə hədisdə, Rəbbimiz bir insana yetərincə verir. Rəbbimiz bilir ki, ona mal dövlətini çox versə, o doğru yoldan azacaq. Ona görə onu çox vermir. Rəbbimizin o verməməyində də bir hikmət var. Ağır sınaqdır. Ağır sınaqdır. Mal dövlət, bu çox ağır sınaqdır. Bunun zəkatı var, bunun sədəqəsi var, yəni yaxşılıqları var. Bəlkə edə bilmədin. Ona görə də, yəni hər bir şeydə yenə də bir hikmət var. Rəbbimiz yetərincə bizi sevdiyi kimi, sevdiyi qədər və sevdiyincə, yəni biz nəyə layiq isə o qədər. Amma biz yenə də nə eləməliyik? Çalışmalıyıq, Rəbbimizdən istəməliyik, yaxşı əməllər sahib olun. Buyurur Peyğəmbərimiz, nə gözəldir ki, yaxşı mal yaxşı insandadır. Yəni onu yaxşı sərf edəcək, insanlara yaxşı sərf edəcək, əl tutacaq və səbr edəcək. Buyurur Rəbbimiz, imtihana da çəkə bilər bizi. Mal dövlətin bugün var, sabah yoxdur. Amma çəkə bilər. Nəyə görə? Görürsün sən, şükür edirsən, səbir edirsən mi, etmirsən mi? Yəni, çox olmuş, çox hadisələr var. Mən bir dənəsində qeyd etmək istəyərdim. Yəni, olmuş bir hadisədir. Özü gənc yazır bunu. Özü yazır və özü deyir, hər gün ağlayıram deyir. Rəbbimə, mən niyə belə dua etdim? Mən indi çox peşmanam. Yəni, gənc oğlan da kasıb ölkələrin birisində oturublar, mal, yəni qazancları azdır. Dilindən bir söz çıxır. Deyir ki, versin mənə Rəbbim mal dövləti, istər xəstəlik də versin, istər rakt olum, vecimi almaram. Baxın. Belə bir söz çıxır ağzına. Özü yazır həyatını, özüm oxudum həyatını, özü yazıb. Çox keçmədi deyir, imkanlar yarandı, biznesi atıldı. O yaşadığı ölkədə artı onun neçə ticarət mərkəzləri var. Amma hər gün sonra da xəstəliyə tutulub, rak xəstəliyinə tutulub. Və deyir ki, hər gün binanın önündə çıxıb, saatlarla ağlayıram. Nə deyir bilirsiniz? Ey Rəbbim, mal dövləti geri götür, mənə sağlamlığımı geri qaytar. Görürsünüz, sizə xeyirli görən işlərdə hansı ziyan var? Hansı xeyir, ziyanlı görən işlərdə hansı xeyir var? Çox biz gözəl, yəni, həqiqətən öz həyatını yazır. Çox ibrət edici bir haldır. Bayaq da vurğuladıq ki, mübarək ayın sonuna yaxınlaşırıq, son 10 günün içərisindəyik. Və bizdən çox soruşulur, yəni çox verilən suallardan biridir ki, bu 10 günü, son 10 günü biz son günləri necə yaşamalıyıq?
Hansı əməlləri daha çox etməliyik? Hansı əməllərə daha çox üstünlük verməliyik? Peyğəmbərimiz Aleyhisselatü Vesselam son 10 gündə, xüsusən son 10 gündə daha çox ibadətləri çoxaldardı. Hətta buyurur ki, gecə ailəsini belə qaldırardı. Deyər ki, durun, qalxın, son 10 gecədir. Peyğəmbərimiz sağ olsun. Çünki son 10 gün Ramazanın ilk 10 günü rəhmət, sonraki orta 10 günü bağışlanma, son 10 günü isə cənnəti qazanmaqdır. Yəni, bəlkə ola bilər ki, hansız da əməl etmişik, Rəbbimizi qəzəbləndirmişik, bu qəzəblər hamısı silib süpürülür, İnşallah. Aradan qaldırılır. Onun ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm son 10 gündə gecə namazlarına qalxardı. Yəni, son 10 gündə yaxşı ki, gecə namazlarına qalxmaq. Gecənin üçdə bir hissəsi, yəni sahur yeməyinə onsuz da qalxırıq inşallah. Sahurdan bir saat əvvəl qalxaq, yarım saat əvvəl qalxaq. İmkanı var, eləsi var, deyir ki, imkanı var, iki saat əvvəl qalxaq. Otur Quran oxu çoxlu. Rəbbinə əlini aç, Rəbbinə çoxlu dua elə. Namaz qıl, iki rükət, dörd rükət, altı rükət, səkiz rükət, çoxlu dua elə. Təfəkkür elə. Təfəkkür elə. Son 10 gündə çoxlu sədəqə ver. Kasıblara əl tut. Çünki son 10 gündə Qədir gecəsi var. Biz bu barədə də danışmışıq da bu barədə, yəni Qədir gecəsi. İnşallah, bəli, bəli, əlbəttə danışmışıq. Qədir gecəsi Qədir gecəsində son 10 gündə çoxlu, yəni elə bir gecədir ki, mələklər enir. Etikaf var, etikafa girmək. Yəni etikaf necə olur? Məscidlərdə olur. Bu ayrı mövzudur. Məscidlərdə olur etikaf və yaxud da ki evdə də olur. Evində yəni müəyyən günün müəyyən vaxtını, yəni etikaf sayılmasa da belə müəyyən günün müəyyən vaxtı ibadətə sərf elə. Deyək ki, mən bu gecənin bir saatını və ya gündüzün bir saatını, qadın olsun, kişi olsun, ibadətə ayıracağam. Quran oxuyacağam. Dualar edəcəm, imkanım var, sədəqə verəcəm. Çünki salihlərin həyatını oxuyanda görürsən ki, son Ramazan ayı gələndə sədəqələ çoxaldardılar. Çünki ən dəyərli Allahdır. Çünki Allah dərgahında son 10 gecə il içərisində ən dəyərli, ən gözəl, ən fəzilətli gecələrdir. Belə bir 10 gecə yoxdur dünyada. Baxın, baxın və ona görə də Peyğəmbərimiz sallallahu əleyhi və səlləm tövsiyə edirdi ki, gündüzlər dincəlin, amma gecələri bu son 10 günün ibadətlə məşğul olun. Nə yaxşı haldır ki, isti də olsa tətil vaxtlarına düşüb. Deməli, tətil vaxtlarında yaxşıdır. Gecələri oyaq qala bilər, yəni müəyyən hissəsini gecədə oyaq qala bilər. Çünki iş zamanlarında işləyən insanlara bu çətin olur. Amma yenə də ayıra bilərik. Müəyyən vaxt ayıra bilərik. Ona görə də çalışan gecənin bir hissəsində dua edək, çoxlu dua edək. İnşallah. Özümüz üçün, ailəmiz üçün, evladlarımız üçün. Gündüzlərində sədəqə verək. Salihlər deyir, gecəni, Ramazanın son 10 gecəsini ağlayaraq dua edərdilər. Ey Rəbbim, nə dua edərdilər? Ey Rəbbim, sən bizə gələcək Ramazanları da qismət elə. Yəni bu Ramazanımız son Ramazanımız olmasın. Gündüzlərini sədəqə verərdilər, gündüzlərini yaxşı işlər görərdilər, insanlara əl tutardılar, xeyirxah işlərlə məşğul olardılar, Quran oxuyardılar, namazları qılardılar, yəni iftar süfrələri açardılar. Yəni hər bir xeyir, Rəbbimizin sevdiyi əməl, ziyarətləşmə, gündüzləri qovum əqrabavı ziyarət elə, valideynlərini ziyarət elə, valideynlərinin köylünü al, uşaqları və hədiyə al, evladları və, valideynlərini sev, valideynlərini əl tut, onlara da hədiyə al, sevindir. Ramazanın son 10 günlərdir, ey atam, ey anam, Ramazanın son 10 günlərdir, hədiyə almışam sizə. Nəyə görə? Çünki valideyn onsuz da dua edəcək. İstəmirsən ki, valideyn sənə bu son 10 gündə, ən gözəl, ən dəyərli günlərdə sənin üçün dua etsin. Ona görə də ibadət ilə keçirmək, dualarla, yaxşı əməllərlə, yəni bacardığımız qədər nəyə imkanımız varsa, bu qeyd etdiyimiz əməlləri bu son 10 gündə çoxaltmaq lazımdır. İnşallah, inşallah, inşallah. Yaşar müəllim, artıq dua vaxtıdır. Gəlin dua edək. Buyurun. Ey Rəbbimiz, səndən diləklərin, duaların, müvəffəqiyyətlərin, əməllərin, mükafatların, savabların, həyatın ən xeyirlisini diləyirik. Bizi möhkəm və sabit qədəm eylə. Yaxşı əməllərimizi artır, imanımızı gerçəkləşdir, dərəcələrimizi yüksəl, namazlarımızı qəbul eylə, günahlarımızı bağışla, səndən cənnətin ən yüksək zirvələrini istəyirik. Allahım, səndən xeyrin başlanğıcını, sonunu, hamısını, əvvəlini, zahirdə və batində olanını və cənnətin ən yüksək zirvələrini istəyirik.
Allahım, səndən dərgahında ad sanımızı uzatmağını, işlərimizi səhmana salmağını, qəlblərimizi təmizləməyini, zinadan qorumağını, qəlblərimizi nurlandırmağını, günahlarımızın bağışlamağını və cənnətin ən yüksək zirvələrini istəyirik. Ey Rəbbimiz, eşitməyimizdə, görməyimizdə, ruhumuzda, xilqətimizdə, əxlağımızda, ailəmizdə, yaşayışımızda, əməllərimizə xeyir bərəkət ver, yaxşılarımızı qəbul elə və səndən cənnətin ən yüksək zirvələrini istəyirik. Allahım, bizi nəfsimizin şərindən qoru, ən doğru işlərimizə bizi qətiyyətli elə, gizlində və aşkarda, səhvən və qəsdən, həmçinin bilərəkdən və bilməyərəkdən etdiyimiz günahlarımızı bağışla. Allahım, nemətinin dayanmasından, bəxş etdiyin salamatlığın dəyişməsindən, qəfil intiqamından və bütünlüklə qəzəbindən sənə sığınırıq. Allahım, səndən xeyirha işlər sahibi olmağımızı, xoşa gəlməz işlərdən uzaq olmağımızı, kasıbları sevməyimizi, bizi bağışlamağını, bizə rəhm etməyini, həmçinin səndən, sənin və səni sevənin məhəbbətini qazanmağını və məhəbbətinə yaxınlaşdıracaq hər bir əməli etməyini istəyirik. Ey Rəbbimiz, bizi də, nəslimizdən olanları da namaz qılanlardan eylə. Ey Rəbbimiz, dualarımızı qəbul eylə. Ey Rəbbimiz, haqq hesab günü bizi, valideynlərimizi və bütün möminləri bağışla. Amin. Amin, amin. Allah bizi darlıqda da, genişlikdə də səbredənlərdən etsin. Amin. İnşallah. Allah dualarınızı qəbul etsin, hörmətli dinləyicilərimiz. İnşallah sabah Bayrək Ramazan-ı Şərifin növbəti günü iftara doğru proqramında sizinlə yenidən görüşərik. Sağ olun, Allah amanında olun. Amin.